Salamlar olsun bütün dünya azərbaycanlılarına. O cümlədən məni sevənlərə də, sevmeyənlərə də, sevmeyənlərə də Allah təala ağl versin, ağlı olsunlar. Mənim əzizlərim. Mən ilk öncə 1-ci məni izləyən bütün tamaşaçıları, bütün gözəl insanları ürəkdən salamlayıram. O cümlədən də Rusiyadan bizim soydaşlarımız Məni tanıyan, tanımayanlar da, tanımayanlar da tanıdığım adamlardan nömrəmi alıb mənə təşəkkürlərini bildirlər və mənim düzgün, obyektiv deməyimi çox gözəl də bəyəniblər. Sağ olun. Bütün Rusiyada olan sahdəşlərimi hamını bağırma basıram. Məni sevən, hamınızın ailəsində sizin öz yaxınlarınızın hamısına can sağlığı, xoşbəxtlik arzulayıram. Mənim əzizlərim, mənim toxunacaq İşmən el çəkməyəcəm. Dəqiqinə hər şey axıra qədər gedəcəm. Şəxsən Zakir Şükürovun nə qədər siz dinc qalmayacaqsınızsər. Biz Cəlləbadlar, bütün Cəlləbadın ziyanları, bütün Cəlləbadın ağsaqqalları hər kəs durub sözün deməlidib bunların haqqında. Heç kəs susmamalıdı. Çünki bunlar bizim Cəlləbadə ləkə gətirənlərdir. Bizim cəllabada bunlar ləkə gətirəndir. Mən indi danışacam, qulaq asın. Mən əvəla Zakir Şükürəm, mən keçən səfər sizə dedim. Mən sizə dedim ki, siz Bayaxanlıda bələdiyyə sədri oldunuz. Bələdiyyə sədri işlədiyin dövründəsən, bələdiyyət torpaqlarını satmaqla məşğul oldun, aləmi vurdun bir-birinə. Səni ona görə çıxartdılar. Sonradan gənə İndi etimat gösterdiler, göstermediler. Ne cür oldu onu öz bilirsiniz. Arazi el attın. Arazi bir ay işlemedin. senin bir şöyle. atlar çöle. Camuat millet töküldü. İcra binasının kabağına. Şikayetler yazıldı. Mümkün olmadı. Erze yazdın verdin. Erze verdin yazdın. Ərzəni sen verenden sonra. Ay kardeş. Ay ıı, nədir? Gözler verin sən. Nalarələdün. Sən o bir məail doktor var. Ona yalanın gedib, eee, bületeni açdırmışdın. Bületen çıxdı saхта, məhkəmədə də çıxdı saхта. Həmin o məail doktorun ürəyi partladı öldü. Bilirdi onu tutacaqlar. Həmin bületenə görə. Amma o işi mən, mən hörmətli bizim baş prokurordan xahiş edərəm ki, o işi qaldırsınlar. O bületeni kimə verliyi? Amma şəxsət cinayətə udur yaşır, bu cinayət məsuliyyətə cəlb olunsun. Rüşvət verən, rüşvət alan eyni cəzaya malikdir. Saxta sənəti alan da, verən də eyni cəzaya malikdir. Qoysun canasını çəksin. Sağ düzgünlikdən danışır. Bundan başqa düz adam yoxdur, hamı saxtadırmiş. İndi saxtadır ki, mən sənə soruş. Necədir sənin oğlun Elin Şükurov deyirdi ki, mənə zəng ediliblər. Həmişəçilər zəng elib, cəllabodurlar, uzun təbəkdən narkotik istifadə salonudur. Şipoler, dəmir-beton deyər, yəni keçmiş şipoler zavod deyilən yerdə. Mən də həmin kəttə yaşayıram. Mən sənə dedim ki, xəbər göndərdim. Sizə kim zəng vurub, onu deyin. Deyirsən ki, yo, biz bilmərik, biləmə. İndi mən də sənin haqqında bu da materiallar. Bax, qardaşlığın haqqında, qardaşlarının haqqında, hamısının. Heç mənim bunu, bu materiala baxmalıyam, mən bilirdim onsuz. Sənin kəndindən bu dəqiqə bayxandan, məlik qasımlardan kimlər mənə zəng vurur? Mən bu yaxınlarda həmin adamları yığacam. Bir topa şəklində sürpriz çəkəcəm, Sadətəvə atacam. Budur sizin Sadətəvin, sədrin müavini Ervin Şükurovun özünü təriflədiyi və tərif verdiyi adamlar. Sadətəvin, sən rəhbərinin müavini kimi özün qələmə vermişsən, düşmüşsən. Onu bunu hər də narazı kütlə var, narazı fitlən çağırdırsan, nə nədir ki, dövlətə və dövlətçiliyimizə və cənab prezidentin əleyhinə çıxmaqdan sərh. Sən bunu hazırlayırdın. Sən bilirsən, nə sən, -Zakir Şirov, qo, sənin Zakir Şirovqo sənin oğlun Şükurovla eşidəndə, Elnurla görüşəndə bunu deyirsən. Sənin oğlun Abijnikdir. Ruscada belə deyirlər, Abijnik Yen yəni, 19-cu ildə parlament seçkisində bu adam namizədliyini verdi. 68 dairədən. Mən də 68 dairənin vətəndaşıyam. Mənim olduğum kətə 5000-dən yuxarı, 5000-ə qədər seçici var. Ay kişi, mənim kəndimdə 5000-ə qədər seçici, sənin qardaşın 3 məntəqədə, oğlun 3 məntəqədə 11 dənə səs toplayıb. Sən hansı düzgünlükdən danışırsan? Hansı? Niyə? Sənin oğlu kim tanıyırdı? Elman nəsinə rogina tanıyırdı? Elmon nəsurət çıxır, müxalifətçilərlə debata çıxır, onunla bunla debata çıxır, cəmiyyət də baxır görür budur. Sənin oğlun Haçan Pəna Hüseynovna ya digərinin bu hansı kəsmiş torpağı satanlar, ölkəni bərbad edənlərin birinə debata çıxıb mı? Yo, çıxıb mı? Yo, çıxmır bax, qardaş. Sən nədən arsın? Sənin qardaşın Şorvasodadan biri Arazı Numan dəsinin baş mühasibi işdir. Bir qardaşın dadı elmə. Ha, arazın nümayəndəsini düzdür bu ha. Təhsil Nazirliyindən. Va ba, baba qardaşının təhsil Nazirliyi va burda var, mənə göndəriblər. Nazirliyində dəfərələr rəsmi məktub gəlib ki, sənin diplomun saxtadır. Qardaşın Nuranə hospitalda işləyir. Ukrayniyada bu dəqiqabı med medin medin sektor. Bunun qeyamısı var mı? Bunu bular da mütləq araşdırılmalıdır. Bəzən 2006-cı 2005-ci ildən mənim yadıma gəlir 2014-cü ilə qədər şəxsən bizim Cəllabadda elə siz də oradan iştirak edirsiniz bəlkə də elə. Süli ilə, ilə satat diplom almışlar. Həmen diplomu verən də tapıb burda saqqallıq elim, ordakına pul verən o da öldü. Həm cinayət məsuliyyətindən cəza aldı, həm də öldü. Bunu gördük. Həmen onda bəliizə məhkəmələrə veriblər. Hə məhkəmə bunun diplomunu düz sayıb. Lazım gəlsə həmen onu konstitusiya məhkəməsinə müraciət eləyərəm mən. Onun saxta çıxmağı Azərbaycana daxiləməyini, Azərbaycandan çıxışını da, girişini də yoxlayaram. Getalına qədər gedərəm bunu. Gəl, özü yaxşı aparım. Saxtakarlıqla məşgul olubsan. Balalarının da saxtakarlığına. 4 dənə oğlun biri hərbi də olmayıb. Sən harda dövlətə siz xeyir veribsiz? Harda siz vətənə bir qulluq edibsiz? Bunu vətənə qulluq eləməyəzdən nə danışa bilərsən? Olmub axı. Olmayıb qardaş. Siz nə danışa bilərsiz? Sən 240 minə yaxın Cəllabadın adına siz nə danışa bilərsə, səni kimi 5 nəfər, 10 nəfər, 20 nəfər düşürsüz. Onu, bunu Cəllabadın gözəl ziyanlarının, gözəl qabaqda gedənlərin adını çəkmək, ləkə vurmaq bununla məşğul olupsuz siz. Sizim dövlətə heç Cəllabadın adına siz zərərl gətirmisiniz. Siz ancaq zərər çıx eləmə ilə məşğul olubsunuz. Dadə, çəkiliş elə ordan, burdan narazıları, qardaş, sən nədən danışırsan? Sən nədən danışırsan? Baştan ayağa saxtakarsınız. Məktəb direktoru iştir qardaş, o oğlum bilir Zakir Şükurov. Siz dövlət büdcəsindən bütün nəsiləmə əhələm maaş alıbsınız. Amma Heç bir dövlətə 1 qramsa xeyir üz deməyib. Elə də danışısan, güya ki sən mən fulan təşkilatın sədrim, müaviniyam, bura. Ay nəyin edirəm sən o sədrim, müavinim? Sən nə edibsən? Sənin təşkilat olduğun, müavin təşkilat olduğun üzvi və balalarun qarışıq. Azərbaycanı Avropadan şərəfsizlik uğrasdı gələrlər hansına siz bir cavab verirsiniz? Hansınə? Birinə cavab verirsiniz deyim mənə. Demersen. Ama vakıf müəllimin onlara cevap verdiğini vakıf müəllimin əleyinə şerh yazırsınız. Qabil Məhmədov, Elşad Məhmədov, Məhəmməd Mirzəli, Süleyman Süleymanov, Vidadi İskenderli, Orduhanı, Manat Cəlili, siz bunların hansına cevap verirsiniz? Mənə deyiniz, sənin oğlun bunu edin mi? Sənin oğlun bir defa gəlib məndən alıydı bir intervju. Ayvaka mənim buların deməyi nədir belə falan besə hə? ha? Hasan cavab verir. Sənin oğlun əncaq dövlətə, prezidentə narazı olan adamların yanında olub və müxalifətdən əl bir olubsuz, siz, siz nəsinləmə müxalifətə qulluq elən olubsuz. Bunu onun bunun adını çəkməklə hallandırmayın. Mən keçinində deyirəm. Bütün cəllabadlar qalxın. Bütün əsaqqallar daldada durub deməy lazım deyil. Mən Ha biz ziyalar. Ne ziyalı? Ziyalı çıkıp sözün demelidir. Ziyalı sözün demelidir. Asakkalar sözün demelidir. Çayxanada durup mene deme lazım der. Ha sen düz elisin. Riyallıqla lazımdır. Düz söz lazımdır. çıkmak lazımdır. Bəsdi dedim. Çakkalar çıkıp ortalığa. Aslana meydan okumak istəyir. Yaşı bir mesel var. Gerdişi dövrana bak, şira bak, pelenge bak. Gör dövran hansı vaxtıdır da çakkal da gelip aslana meydan okumak istiyor. Çaqqal çaqqaldı. Meydan oxumağın, bacarmaq lazımdır. Mənim Azərbaycanın müstəqilliyinə də can qoymuşam. İndi də mən cənab prezident mənim həm dostumdur, həm qardaşımdır. Onun əleyhinə gedən adamlarına mən qəti düşməram. Və bunu bir mənalı mən burdan Əli Kərimlidir. Onun ətrafındakılardır. Cəmil Həsənlidir. Avropadakilərdə siz nə etmək istəyirsiz? Mən bilirəm. Sizə necə bular sulqalıq elib burdan. Qabil Məmmədova, Süleyman Süleymanova, Ərşad Məmmədova, Məhəmməd Mirzəliyə, Manav Cəlilliyə, Vidadı İskəndərliyə, Orduxana necə bular dad elib burdan məlumatlar ötürürdülər. Məni qorlamaqdan səre məni Gözlərsə, amarı kim görə? Hə? Məni Allah gözdən salmasın. Allah məni qaldırırsa, Allah məni gözə. Sən sizdən 1 milyon olsa məni heçini eləmirsiniz. Çünki mən düz yoldam, haqqın yolunda. Kim cənab prezidentin əleyhinə gedəcək? Mən onunla varam ölə nə qədər. Burdan yenə mən səsləyirəm. Bütün cəllab adlar, bütün canov zodaclar. Bəli, sağ ol. Mən danışa-danışa görürəm mənə zəng vurur. Gərlənkaranı gərmətükündən mənə zəng vurur. Lənkaranın nüvədi kəndindən Balayev iltifatı və onun bütün qohum ağırəbə sağ olun. Şağlasərdən zəvrurlar, səfərət Lənkaranın səfərət-kəndinə zövladı, Kənarmeşədən sağ olun. Bütün sizi Aurora-dan bağrıma bağrıma basıram. A Lənkaranın Əli Bayram küçəsi sağ olun, Kilov küçəsi keçmir. Sağ olun, var olun. Bəli, mən sizi görürəm. Zəy vurursunuz telefonda baxıram. Allah sizi var eləsin. Dəstək verdiyinizə görə sizi hamnınız Bütün Azərbaycanın orta yaşlıları, yaşlıları, qocası isə cavanı, hamınız cənab prezidentim və cənab prezidentim kadrlarının yanında olmağa sizi dəvət edirəm. Öpürəm, bağrıma basıram sizə.